Bura Bakı metropoliteninin Cəfər Cabbarlı stansiyasıdır. Uzun müddətdir təmirə bağlanan ikinci yol bugündən fəaliyyətə başladı. Stansiyanın birinci yolu isə təmirə dayandırıldı. Təmirə dayanan stansiya yolunun təxminən 2 ilə təhvil veriləcəyi gözlənilir. Fəaliyyətə başlayan yol Şah İsmail Xətai və Cəfər Cabbarlı stansiyalarını birləşdirir. Stansiyanın artıq təmir olunmuş sayılan bir yolunda sərnişinlərin təhlükəsiz daşınması, eyni zamanda sərnişin rahatlığını təmin etmək üçün hər bir şərait yaradılıb. Stansiyanın digər yolu da eyni qayda ilə təmir olunacaq. Stansiyanın yoluna dəmir beton bloklar döşənəcək və bildiyiniz kimi dəmir beton bloklar ağac şpallarla müqayisədə daha uzun ömürlüdür, daha səmərəlidir. Bu stansiya ağır hidrogeoloji şəraitdə yerləşir və bunun da stansiyanın eyni zamanda Xətai Cəfər Cabbarlı mənzilinin tunellərinə mənfi təsirləri olub. Bu stansiyada qatarların hərəkəti məkik qaydada, yəni o baş bu baş prinsipi ilə təmin olunur. Belə olduqda isə stansiyanın təbii havalandırılması, xüsusən də qatarların hərəkətindən yaranan Porsche effektinin zəifli olması da stansiya infrastrukturuna xüsusi təsir göstərir. Qarşıdakı müddətdə bu problemlərin hər birisinin aradan qaldırılması, müasir texnologiyalardan da istifadə edilməklə müasir dövrün tələblərinə uyğun olaraq qurulması istiqamətində əhəmiyyətli işlər aparılacaq. Bəxtiyar Məmmədov qeyd etdi ki, Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyəti Rusiyadan aldığı daha 4 qatar tərkibi bu həftənin sonuna qədər Bakıya gətiriləcək. Qatarlar Nəriman Nərimanov deposuna təhvil veriləcək. 2019-cu ildə Rusiyanın Transmaş Holding şirkətinin tərkibinə daxil olan metrovaqonbaş müəssisəsində istehsal olunmuş vaqonların Bakıya gətirilməsi ilə bağlı işlər artıq bu ildə tamamlanmaq üzrədir. Onun xüsusi qeyd edim ki, iyun ayının 29-u 30-unda istehsalçı müəssisədən Bakıya yola salınmış vaqonlar artıq Azərbaycan sərhədinə yaxınlaşmaqdadır. Ən uzağı gələn həftənin ortalarına qədər qatarlar Bakıya çatdırılacaq. Həmin qatarların Bakıya gətirilməsinin özünə məxsus xüsusiyyətləri ondan ibarətdir ki, bu qatarlar adi digər qatarlar kimi hərəkət etmir və onun özünə məxsus yol xəritəsi var. Lakin Bakıya gətirildikdən sonra Nərmanov elektrik deposunda qatarlarda sazlama, sınaq və tənzimləmə işləri aparılacaq. Bu da təxminən 14-20 gün hər bir qatarda çəkən bir məsələ olduğundan əmin ola bilərsiniz ki, artıq istismardan çıxarılan qatarların xəttdən çıxarılma müddəti başa çatana qədər bu qatarlar sərnişinlərin istifadəsinə verilməyə hazır olacaq. Bəxtiyar Məmmədovun sözlərinə görə metro stansiyalarda havalandırma sisteminin yeniləməsi ilə bağlı avadanlıqlar alınacaq. Artıq metro stansiyaların müasir sistemlə təchiz olunması məqsədi ilə ümumilikdə 17 havalandırma sistemi yenisi ilə əvəz olunub. Həmçinin Bakı metropolitenin Xocasən elektrik deposunun tikintisi də davam etdirilir. Buranın gələn ilin sonuna qədər istifadəyə verilməsi nəzərdə tutulur.